həyatda kimin problemi yoxdur ki? Hətta bəziləriniz indi deyəcəksiniz ki, mənim dərdim hamıdan çoxdur. Olsa bunun tam əksini söylüyür. Əminəm ki, mənim həyatım bir çoxlarının həyatından 1000 dəfə daha rahatdır. İmza Nik Vujicic. Bugünkü uğur hekayəmizin qəhrəmanının nağıla bənzər taliyyə yolunu eşidəndə heyrətdən donub qalacaqsınız. 4 dekabr 1983-cü ildə Avstraliyanın Brisbane şəhərində bir oğlan uşağı dünyaya gəlir. Digər körpələrdən fərqli olaraq onun gəlişi bütün xəstəxananı təşvişə salır. Həkimlər atanı çağırıb uşağı ona göstərirlər. Şoka düşən ata həyat yoldaşına nə deyəcəyini düşünür. Onun yanına gəlir. Gözlərinə baxmağa cəsarət etmədən yalnız bir söz deməyə gücü çatır. Bizim oğlumuz həqiqətən çox gözəldir. Nik adını qoyduqları bu oğlanı gənc ana 4 ay qucağına ala bilmir. Ona süd verməkdən belə imtina eləyir. Amma uşaq böyüdükcə həyata 4.50 sarılır. Hətta yeriməyə də cəhd eləyir. Bədənində olan 2 ayaq barmağı ilə qələm tutub yazı yazmağa başlayır. Kompüterdən istifadəni, tenis topu ilə oynamağı, baraban çalmağı, saçını daramağı. Amma məktəbdə hər şey o qədər də asan olmur. Nik uşaqlarla dil tapmaq, onlara özünü qəbul etdirmək üçün cəhd eləyir. Təbii ki, bir gün ümidləri tükənir və bu dünyada hamıya yük olduğunu düşünür. Çimərliyə gedərək intihar etmək qərarına gəlir. Son anda fikrindən daşınır. Axı atası, anası, bacısı, qardaşı onu çox sevirlər. Onlara bu acını yaşatmağa dəyərmi? Məhz bu an o gələcəyi barədə düşünməyə başlayır. Qısa müddət sonra üzvsüz həyat dərnəyini qurur. Beləcə Nik professional oratora çevrilir. 21 yaşında 2 ali təhsil diplomu alan Vujicic kitab yazır və fikirlərini DVD formatında bazara çıxarır. Bu, onu həm də maddi baxımdan gücləndirir. Bir zamanlar gücsüz hesab etdiyi 2 ayaq barmağının köməyi ilə hətta öz həyatından bəhs eləyən kitab yazır. Nik hamını sevməyə, aşıq olmağa səsləyir. Özü də aşıq olur, amma qarşılıq görməyəcəyini bilə-bilə. Ən çətini isə elə bu olur. O çıxışların birində bunları söylüyür. Mən anladım ki, kişi birinci qadının əlindən tutmalıdır. Yalnız bundan sonra onun ürəyinə yol tapmaq olar. Mənə isə ürəyinin qapısını açmaq üçün əl lazım deyil. Və günlərin bir günü ona aşıq olan qadın tapılır. Olduqca gözəl olan Kanaya Miyahara bütün fiziki məhdudiyyətlərinə rəğmən Nikə ürəkdən bağlanır. 2010-cu il fevralın 10-unda onların möhtəşəm toyu olur. Hətta cütlü yaxda film çəkilir. Evliliklərindən bir il sonra onların oğlu dünyaya gəlir. Uşağın əllərini və ayaqlarını görən Nik sevindiyindən hönkürərək ağlamağa başlayır. Nik düşünür ki, insanlar iki əsas həyat qaydasını bilməlidirlər. Birinci, nə vaxt ağrısan, bil ki, səni sevənlər var. İkinci, hər şey yaxşı olacaq deyə yaşamaq lazımdır.